mm Qarabağ yaşıl enerji zonası elan edilib və birinci ağıllı kənd layihəsi praktiki olaraq həyata keçirilməyə hazırdır. Bunu aprelin 14-də sənədlərin imzalanması mərasimindən sonra Azərbaycan Respublikasının prezidenti İlham Əliyev Belarus Respublikasının prezidenti Aleksandr Lukaşenko ilə birgə mətbuatda bəyanatla çıxış edərkən deyib. Əlbəttə bu sahədə Belarusun təcrübəsi nəzərə alınmaqla bu istiqamətdə işləmək çox maraqlı olardı. Mən daha sonra dedim ki, biz ərazilərin bərpası işlərinə yalnız dost ölkələrdən olan şirkətləri beləcək. Belarus da Azərbaycan üçün belə ölkədir. Qarabağın bərpası layihələrində üç dost ölkədən olan şirkətlər artıq işləyirlər. Ümidvarıq ki 4-cü ölkə Belarus olacaq. Biz bu səbəbdən məsləhətləşmələri davam etdirmək üçün Azərbaycan hökumətinin üzvlərinin Belarusa səfərləri barədə artıq razılıq əldə etmişik. Avtomobillər, yük maşınları, kombaynlər, avtobuslar və bizim Yaşıl Qaraqabğ zonası konsepsiyası çərçivəsində işimizə çox yarayacaq elektrobuslar istehsalında nəzərdə tuturuq. Alternativ enerji mənbələri yaradılmasında Belarus şirkətlərinin iştiraki ilə bağlı məsələləri də müzakirə etdik. Bir sözlə, görüləsi işlər çoxdur. Mən bu gün də dünən də qonaqlara dedim ki, Erməni işğalından azad miş ərazilərin sahəsi Lüksemburqdan 4 dəfə böyükdür. İşin həcmini təsəvvür edə bilərsiniz. Bu ərazidə hər şey dağıdılıb.